Şəhid Qaraxanov Səfa Yenişaroğlunun doğum günü Salyan rayon Xələç kəndində qeyd olunub. Yaşasaydı 28 yaşı olacaqdı şəhidimizin. Hələ bundan sonra neçə-neçə belə ad günləri keçiriləcək. Qalib ordunun qalib əskəri isə yenə 28 yaşında qalacaq. Bugün mənim oğlum Qaraxanov Səfa Yenişaroğlunun 28 yaşı tamam olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah qazilərimizə şəfa versin. Allah bizim Azərbaycanı və hərbi hissəni və Ali Baş Komanda Cənab İlham Əliyevi qorusun. Həmişə bu şəhidlər bizim xalqımızın qəlbimizdə əzizdir, yaşayacaqdır. Bütün şəhidlərin qarşısında baş əyirəm ki, bizi şəhidlər bir-birimizə tanıtdırdı anaları. Onlarla fəxr edirik, el tanıdı bizi. Mən bütün şəhid analarına deyirəm ki, başımızı həmişə dik tutaq. Taleyinə çoxları kimi vətəni sevmək, onun hər qarış torpağına bağlı olmaq istəyi yazılmış şəhid Səfa Qaraxanovun ömür yolları haqqında söhbət düşərkən o zaman bəlli olur ki, adı çəkilən bu igid oğul da məhz canını, qanını torpaqlarımızın bütövlüyü uğrunda qurban verməyə həmişə hazır olur və belə də oldu. Bu gerçək heç bir zaman unudulmayacaq. Tarix yazan oğullarımızı daim xatırlayacaq. Ruhunuz şad olsun. Cəmilə Nəsir qızı Səmil Şahlaroğlu, Dünya TV.